Bugünkü görüşümüzdə osteoporoz mövzusu haqqında danışmaq istərdim. Sümük toxumasının kövrəlməsi prosesi osteoporoz adlanır. Osteoporozun bir neçə tipi var. Postmenopauzal osteoporoz, juvenil osteoporoz, idiopatik və senil. Postmenopauzal osteoporoz qadınlarda qadın hormonları, ifrazatı aşağı düşdükdən sonra, səviyyəsini aşağı düşdükdən sonra sümük toxumasının kövrəlməsi gedir və sümük toxumasından minerallar, mikroelementlər yuyulur, rezorpsiya olunur. Juvenil osteoporoz yeni yetmələrdə rastlaşır, idiopatik səbəbləri tapılmayıb və senil dediyim osteoporoz kişilərdə və qadınlarda rastlaşa bilir. Bu, yalnız çox yaşlı insanlarda rast gəlir. Osteoporoz orqanizmin bir çox sümüklərinə öz təsirini göstərir. Daha çox onurğa sütununun sümüklərində öz əksini göstərir. 46% hallarda onurğa sütununun osteoporozu ilə rastlaşırıq. 25% hallarda bu sümüğünün, boyuncuğunun osteoporozu olur. Bu da ki, gətirib sınıqlara çatdırır və invalidizasiya çatdıra bilər. Qalan hallarda 15% bilək və çiyin sümüklərinin osteoporozu problem yaradır və qalan faizlər də başqa sahələrə rastlaşırlar. Təəssüf olsun ki, osteoporozun tam müalicəsi yoxdur və bu səbəbdən ən optimalı osteoporozu vaxtında aşkar edib inkişafının, dinamikasının qabağını almaqdır. Ona görə də hər bir qadın menopauzal dövründə vaxt aşırı sümük strukturunu yoxlamağı məsləhətdir. Bu səbəbdən var densitometriya deyilən bir müayinə, bunu hər 3-5 ildən bir qadına eləmək tövsiyə olunur. Əgər osteoporoz gedərsə, qadında əzələ tonusu düşür, sümüklərində ağrılar yaranır, halsızlıq halları yaranır, qanda biokimya müayinələri gedir, qanda vitaminlərinin kalsin, kalin, maqnin miqdarları yoxlanılır və ehtiyac olarsa bunlar bərpa olunur, bu çatışmazlıqlar bərpa olunur. Biz çox vaxt rastlaşırıq ki, qadınlar tək kalsiyum preparatı içir və belə hesab edir ki, osteoporozun qabağını tam, qarşısını tam alıb. Belə deyil. Kalsiyum preparatlarından əlavə olaraq antirezorptiv preparatlar qəbul olunmalıdır. Hansılar ki, sümük strukturundan maddələrin yuyulmağının qarşısını alır və sümük strukturunun bərpa hissəvi tədricə bərpa olunmasına kömək edir. Hər bir xəstəliyin ən yaxşı müalicəsi onun profilaktikası olduğu kimi osteoporozda da bu qayda aiddir. Və ona görə düzgün qidalanmaq, idman, düzgün aktiv həyat tərzi, düzgün insolyasiyalar almaq, hər gün mütləq olaraq 1000-1200 mg tərkibli kalsiyum preparatları süd məhsullarından istifadə etmək, vaxt aşırı vitamin D-nin səviyyəsini nəzərə alıb saxlamaq osteoporozun profilaktikasında böyük bir rol oynayır. Sağ olun, sağlam olun.